bilirsiniz ki sarayın yani mekanı bir o kadar da büyük değil. 2000'den biraz 2500 yani arası yani tamaşaçıda tamaşaçıları toplayabilir. Ama o kəslər ki həmin konsertdə iştirak etməyib, heç ürəyinizi sıxmayın. Biz indi həmin konsertdən bir hissəsini sizə təqdim eləyəcəyik və artıq özünüzlə şahid olacaqsınız. Doğrudan da həmin ümumiyyətlə konsertdə nə abuhabası yaşanırdı. Bax belə, bərabər izləyirik, birazdan yenidən bərabər olacaq və söhbətimizi davam etdirəcəyik. Thank you.
bilirsiniz, bütün məharətlər həmin salonda. Doğrudan da, valla, bax, indi baxırdıq bir an və yenidən həmin günə qayıtdıq və doğrudan da yaradıcı heyət də hamı heyranla söylürdü ki, çox gözəl, qeyri-adi bir konsert idi və onu da qeyd edim ki, Bəhramnamə, bu Şəbul Hicran kompozisiyası doğrudan da səs-küy yaratmışdı və hətta konsertdən əvvəl bilirsiniz ki, şəhərimizin bir çox məkanlarında, yəni ekranlarda artıq anonsları gelirdi və hər bir kəsə maraqlıdır. Ümumiyyətlə, bax, bunun bu konsertin ya görüntüləri, ya disk şəklində çıxartdırma fikriniz var yoxsa? Yox. Знаете, вот буквально Хаджичи ханым, мы встретимся с Эльдар Малимом, и, наверное, он, естественно, нам тоже вот такую новость преподнесет по поводу диска, по поводу альбома концертного. И, может быть, вполне вероятно, несмотря на то, что у нас есть записи, у нас, как бы, мы, в общем, вот так вот вместе хотели решить, чтобы после концерта у нас были концертные, осталась концертная запись, которую мы можем представить, естественно, слушателей и зрителей. Но вот по этому поводу мы сегодня поговорим, и, может быть, вполне вероятно, что именно этот концертный вариант и выйдет уже на свет. Çok güzel var, doğrudan da.